Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Emek ve Ahalinin Sosyal Müdafiyesi Naziri tanınmış halk artistinin oğlunu işten çıxarıb. Biqaz, Manşet Az'a istinadən xəbər verir ki, Nazir Sahil Babayevin müvafiq əmri ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyinin Baş Əmək Müfəttişi Babək Mahmudov tutduğu vəzifəsindən azad olunub. O, açıqlamasında məlumatı təsdiq edib. Elə şərait yaratdılar ki, mən də Nazirin adına ərizə yazaraq işdən çıxdım. 16 ildir ki, Nazirliyin müxtəlif strukturlarında bir sıra vəzifələrdə çalışmışam. Qeyd edək ki, Babək Mahmudov xalq artisti Əbdül Mahmudovun oğludur.